Medical Media təqdim edir. Xoş gördük, hörmətli izləyicilər. Bugün yenidən Sığortalı Həyat proqramında birlikdəyik. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin Medical Media Online platformasının və Space Televiziyasının birgə layihəsi olan Sığortalı Həyatda sizə daim ölkəmizdə icbari tibbi sığortanın tətbiqi zamanı hansı dəyişikliklərin baş verdiyini, ümumiyyətlə bu sığorta sisteminin fəaliyyəti haqqında məlumatlar vermişik. Amma bu məlumatların hamısı nəzərə alınıb. Bugün isə Respublika Klinik Xəstəxanasında sizə əyani şəkildə icbari tibbi sığortanın tətbiqindən sonra hansı dəyişikliklər baş verib məhz bu barədə danışacaq. Hazırda Respublika Klinik Xəstəxanasının direktoru Azər İsmayılovun otağındayıq və onunla icbari tibbi sığorta sisteminin məhz bu xəstəxanada tətbiqindən sonra dəyişikliklər barədə danışacağıq. Xoş gördük Azər müəllim. Azər müəllim, ümumiyyətlə icbari tibbi sığortanın tətbiqindən sonra ölkəmizdə bir sıra dəyişikliklər baş verdi və təbii ki, bunu qəbul edənlər də oldu, skeptik yanaşanlar da kifayət qədər oldu, amma zaman göstərdi ki, bu sığorta sisteminin tətbiqi elə vətəndaşların özləri üçün nə qədər xeyirli və faydalı oldu. Mən bilmək istəyərdim, icbari tibbi sığorta klinik xəstəxanada tətbiq olunandan sonra, məhz sizin xəstəxanada tətbiq olunandan sonra hansı dəyişikliklər baş verdi və ümumiyyətlə, İstəyərdim, mərhələli şəkildə bizə bu dəyişiklik prosesini izah eləyərdiniz. Çox sağ olun, mən də sizləri salamlayıram. Xoş gəlmişsiniz bizim xəstəxanaya. Ümumiyyətlə, icbari tibbi sığortanın tətbiqi artıq bir neçə ildir ki, ölkəmizdə tətbiq edilir. Aprel ayının birindən etibarən isə Bakı şəhərində, Sumqayıt şəhərində və Abşeron rayonunda artıq icbari tibbi sığorta tam gücü ilə işləməyə başlamışdır. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədrinin müvafiq əmri ilə işçi qrupu yaradılmışdır. İşçi qrupu icbari tibbi sığorta sisteminə keçməmişdən öncə xəstəxanalarda müvafiq optimallaşma işləri aparılmışdır və buna müvafiq olaraq da artıq xəstəxanalar icbari tibbi sığorta sisteminə hazır olmuşdur. İlk öncə vurğulamaq lazımdır ki, xəstəxanalarda bütün xəstəxanalar demək olar ki, kompüterləşdirilibdir. Xəstəxanaların hər birində elektron informasiya sistemi fəaliyyətə başlayıbdır. Bütün qeydiyyat, atılan addımlar, bütün proseslər, prosedurlar hər biri artıq qeydiyyata alınır. Və bu qeydiyyata almaq həm vətəndaş üçün, həm xəstəxana üçün çox böyük əhəmiyyət kəsb edir. Çünki bütün aparılan prosedurlar hər biri icbari tibbi sığortanın xidmətlər zərfi çərçivəsində aparılan əməliyyatlarla eyniləşdirilir və nəticə itibarilə xəstəxanalardan alınan reyestr nəticəsində xəstəxanalar həm öz xərclərini bilirlər, həm də gəlirlərini bilirlər. Bu da özü-özlüyündə xəstəxananın rentabelli çalışması üçün müvafiq olaraq çox gözəl bir göstəricidir. Bəli, bu nəticə itibarilə deməliyəm ki, xəstəxananın artıq indiyə kimi çarpayı fonduna görə yox, artıq xidmətə görə xəstəxanalar maliyyələşdirdiyi üçün xəstəxananın yaxşı işləyib işləməməsi artıq reyestrin düzgün çıxıb çıxmamasından asılıdır. Dəyişiklik prosesində ilkin olaraq nədən başlanıldı? İlk öncə biz biraz öncə söylədiyim kimi hər bir atılan addımın qeydiyyatı üçün qeydiyyat sistemi yaradıldı və elektron informasiya tətbiqindən sonra bizim ilk öncə vurgulamaq lazımdır ki, ambulator xidmətdən, stasionar xidmətin bir-birindən tamamilə ayrılması həyata keçirildi. Çünki bundan öncə stasionar xidmətdən ambulator xidmət də fəaliyyət göstərildi. Bu da öz-özlüyünə xəstəxananın iş prinsipinə zidd idi və xəstələrin eyni zamanda tibbi personalın, xəstəxana personalının işini pozurdu. Hal-hazırda xəstəxanada həm ambulator xidmət fəaliyyət göstərir, həm stasionar xidmət göstərir. Amma bu əvvəlkindən fərqli olaraq tamamilə bir-birindən fərqlidir.
İzləyicilərimizə izah eləsək, yəni ambulator və stasionar nə deməkdir? Yəni əvvəllər xəstələrlə həkimlərin belə deyək fəaliyyət otağı eyni mərtəbələrə olurdu. İndi onlar bir-birindən tamamilə ayrılıb. Xəstələr bundan razıdır mı? Həkimlər gec gəlmir ki yanlarına? Belə demək mümkünsə, stasionar dediyimiz yəni yatan xəstələrin olduğu bölgə ilə ayaq üstə gələn xəstələrin, ambulator gələn xəstələrin, poliklinik xəstələrin təbii ki müayinə və müalicə yerləri fərqli olmalıdır və nəticə itibarilə belə bir şərait olduğu üçün həm həkimlər üçün, həm xəstə və xəstə yaxınları üçün, həm də xidməti personal üçün çox böyük rahatlıq yaranıbdır. Bu öz-özlüyündə pasientlərin də məmnunluğuna gətirib çıxardır. Hazırda Respublika Klinik Mərkəzinin cərrahiyyə korpusunun qarşısındayıq və bu korpusda fəaliyyət göstərən şöbələrdə icbari tibbi sığortanın tətbiqindən sonra hansı yeniliklər baş verib? Bu barədə öyrənəcəyik. Bildiyimiz kimi, aprel ayının 1-dən bütün ölkə üzrə icbari tibbi sığortaya keçirilmiş əhaliyə pulsu tibbi xidmət göstərilir. Eyni zamanda bizim xəstəxanada həmin bu tərkibə daxildir və bizim xəstəxanada həm stasionar, həm poliklinika tibbi xidməti göstərilir. Məlumat üçün bildirirəm ki, poliklinikada qeydiyyat yerləri təşkil olunmuş, qeydiyyatçılar əyləşir, müraciət edən əhali orada qeydiyyatdan keçdikdən sonra uyğun olaraq mütəxəssislərə yönəldilir. Və poliklinikamızda əvvəlkinə nisbətən 3 dəfə poliklinikanın sahəsi böyüdülmüşdür. Stasionarda da yenə tibbi xidmət göstərilir. Onu deyə bilərəm ki, icbari tibbi sığortaya keçildikdən sonra müraciət edən əhalinin sayı bir neçə dəfələrlə artmışdır. Və çalışırıq ki, o əhalinin sıxlığı olmamaq üçün pandemiya dövründə bir-birinə məsafənin saxlanmasında və bacardığımız köməyi göstərək. İcbari tibbi sığortaya keçildikdən sonra əhaliyə tibbi xidmət göstərilir və bu işdə bizim də kollektiv bacardığı maksimal köməyin əsirgəmir və bu işdə hamımız çalışırıq ki, əhalinin vətəndaş məmnunluğunu təmin olunmasında öz əməyimizi sərf edək. Poliklinik kadrlar əmin kadrlardır, lakin o sıxlıq olmamaq üçün əhali rahat həkimlərə tibbi müayinədən keçmək üçün, lazımi köməkliyi almaq üçün sahə böyüdülmüşdür. Əlavə olaraq onu bildirirəm ki, bizim xəstəxanada təcili tibbi yardım şöbəsi yaradılıb, müraciət edilən xəstələrə orada yardım göstərilir və triyaj aparılır. Ona uyğun olaraq xəstələr stasionara yönəldilir, ya orada ilki tibbi yardım göstərilir və yəni bu da bizim işimizə xeyli yaxşı müsbət təsir göstərir. Və bizim direktorun rəhbərliyi ilə biz yeni aparatlar, xeyli aparatlar alınmış. 4 dənə deməli narkoz aparatı, 6 dənə süni tənəffüs aparatı, 2 deməli portativ rentgen aparatı, 2 UZI aparatı, sonra monitorlar, sonra defibrillator 6 ədəd, 6 ədəd elektrokardiografiya aparatı, infuzomat, perfuzomat, yəni xeyli bu xəstələrə reanimasiyada, şöbələrdə yardım eləmək üçün xeyli aparaturlar almışıq. Yatan xəstələrin sayı 300-dən çox olur. Yəni indi müraciət edən xəstələri, yəni hansının stasionara ehtiyacı var, çalışırıq. Yəni stasionar müalicəsini alsınlar. Bizdə bildiyiniz kimi 2 dənə də gemodializ şöbələri var. Sonra bizim xəstəxanada dağınıq skleroz xəstələrinə dövlət proqramı həyata keçirilir və bizim işçilərdə çalışırıq ki, yəni bizim üzərimizə düşən tələbləri yüksək səviyyədə əhalimizə tibbi xidmət göstərmək üçün əməyimizi əsirgəməyək. Bizdə burada, bu şöbədə sinir xəstələri şöbəsidir ki, burada da bizim xəstələr, qazilər burada müalicə alır yüksək səviyyədə, həmişə də bizim biz xidmətimizi əsirgəmirik. Sağ ol. Sağ. Mən Ülviya Novruzova, İcbari Tibbi Sığortası Dövlət Agentliyinin əməkdaşı.
Təcili və təxirəsalınmaz tibbi yardım zamanı, eləcə də xəstəxanada stasionar şəraitdə yatış müddəti ərzində istifadə olunan dərman vasitələri icbari tibbi sığorta təminatına daxildir. Ambulator müalicə üçün həkim tərəfindən resept şəklində təyin olmuş dərman vasitələri isə icbari tibbi sığorta tərəfindən təmin olunur. Xəstəxanada yatış zamanında instrumental və laborator müayinələrin aparılması, həkim müşahidəsi, terapevtik və cərrahi müalicə, istifadə olunan dərman və tibbi sərflər, eləcə də gündəlik qidalanma icbari tibbi sığorta təminatına daxildir. İcbari tibbi sığortanın tətbiqindən sonra personalda dəyişiklik oldu mu? Və yaxud da siz direktor təyin olunandan sonra hansısa personal içərisində əvvəlki sistemdən qalma bir belə deyək, nasazlıqlarla üzləşdiniz mi? Belə izah edim ki, bilirsiniz, bizim insanlarımız, xüsusilə tibb işçiləri, həmişə anlayışlı insanlar olublar və heç bir dəyişiklik asan olmur. İcbari tibbi sığorta ölkənin səhiyyə sistemində çox böyük dəyişiklikdir, inqilabi dəyişiklikdir və mən deməliyəm ki, həm pilot layihənin tətbiqi, həm də ölkə ərazisində bütün bölgələrdə icbari tibbi sığortanın tətbiqi ölkənin səhiyyəsinə verilən, hökumət tərəfindən, ölkə başçısı tərəfindən, dövlət tərəfindən verilən böyük bir töhfədir, böyük bir qiymətdir. Vurğulamalıyam ki, icbari tibbi sığorta birbaşa vətəndaşın mənafeyini xidmət edən bir layihədir, bir xidmətdir. Və hər bir vətəndaş da bunu çox yüksək dərəcədə qiymətləndirməlidir. Necə ki, qiymətləndirir. O ki, qaldı tibbi personalla bağlı. Tibbi personal bilirsiniz, hər zaman tibb işçiləri ziyalı insanlardır. Ziyalı insanlar ölkənin həm səhiyyə sisteminə, həm sosial sahədə olan bütün dəyişikliklərə, vətəndaş üçün olan müsbət addımlara hər zaman öz töhfəsini vermişdir. Mən inanıram və güvənirəm ki, bundan sonra da tibb işçiləri bu istiqamətdə öz yanaşmalarını, müsbət istiqamətdə yanaşmalarını ortaya qoyacaqdır. Yəni, tibbi personalda heç bir dəyişiklik olmadı. Olanlar da anlayışla qarşıladı. Əlbəttə ki, bilirsiniz, yəni icbari tibbi, bizim məqsədimiz nədir? Bizim məqsədimiz ölkədə düzgün, sağlam, nəslin formalaşması və bizim tibb işçisi olaraq üzərimizə düşən öhdəlik vətəndaş məmuniyyəti yaradır. Vətəndaşın sağlamlığının keşiyində durmaq, vətəndaşın sağlamlığının qayğısına qalmaq. Respublika Klinik Xəstəxanasında çox yüksək səviyyəli insanlar, xüsusilə vurğulamalıyam ki, həkim kollektivi çalışır. Burada doçent heyəti var, professor heyəti var, müxtəlif ölkələrdə ixtisaslaşmış yüksək səviyyəli, yüksək kvalifikasiyalı həkimlər vardı, tibbi personal vardı və bizim də hamımız Azərbaycan vətəndaşına xidmət etdiyimiz üçün dəyişiklik əlbəttə ki, müxtəlif cür qəbul edilə bilər. Amma bu dəyişiklik vətəndaşın mənafeyinə xidmət edirsə, biz bunu hər birimiz normal və müsbət qəbul etməliyik. Elə həkimlər varmı ki, istəyirsiniz ki, sizin xəstəxanada çalışsın, yoxsa istədiyiniz bütün həkimlər artıq ətrafımızdadır? Yox, təbii ki, hər bir qurum, hər bir rəhbər eyni zamanda ölkənin sosial sahəsində xüsusi əhəmiyyəti olan tibb sahəsi xəstəxana hər zaman istəyər ki, yüksək səviyyəli mütəxəssisləri olsun. Təbii ki, bizim də müxtəlif cür necə deyirlər, əgər maraqlarımız varsa vətəndaşın mənafeyinə xidmət edən, vətəndaşın məmunluğuna xidmət edən, vətəndaşə əl çatan və keyfiyyətli tibbi xidmət göstərmək marağımız varsa, biz hər zaman axtarışda olmalıyıq və yüksək kvalifikasiyalı həkim heyətini cəlb etməliyik. Əlbəttə ki, bundan bağlı planlarımız var. Həm öz tibbi kollektivimizin treninglərdən, təlimlərdən keçməsinə, müxtəlif ölkələrdə kurslarda olmasına şərait yaradacaq. Eyni zamanda, bilirsiniz, Azərbaycanda xeyli sayda gənc nəsil xarici ölkələrdə təhsil alıb Azərbaycana qayıdır və onların da xüsusilə də Respublika Klinik Xəstəxanasında işlənməsi üçün biz mütləq mənədə şərait yaradırıq, necə ki, yaradırıq.
Hal-hazırda bizdə qeydiyyat şöbəsində təqribən 30 nəfər və 30-dan yuxarı qeydiyyatçımız var. Onlar iki korpus arasında bərabər tənzimlənib. İş qrafiki saat həkimlərə uyğun olaraq 9-dan 4-ə qədər iş qrafikidir. Və qeydiyyat hal-hazırda belə aparılır. Xəstə pasiyent ilk öncə vəsiqə ilə şəxsiyyət vəsiqəsinə yaxınlaşır. Və ilk öncə xəstənin öz fikri daha önəmlidir. Çünki o hansı həkimi istəyirsə, ilk öncə biz ona müraciət hansı həkimə müraciət edirsə, biz ona uyğun yönləndiririk. Yox, o heç bir həkim istəmirsə, sadəcə yaxınlaşıb müraciət edirsə ki, mən nevropatoloq, kardioloq, fərq yoxdur, hansı ixtisaslı həkim istəyirsə, ona uyğun ixtisaslı həkimi yönləndiririk. Və ən əsas önəmli şeylərdən biri deyim, icbari tibbi sığorta xarici vətəndaşları ödənişli şəkildə qarşılayır, çünki onları qarşılamır sığorta. Vəsiqənin vaxtı keçmiş xarici vətəndaşlar, onlar hamısı ödənişlidir. Və birbaşa UZD, rengində, radiologiya və laboratoriya ödənişli şəkildə qəbul olunur. Amma ixtisaslı həkimlər sığorta tərəfindən qarşılanır. Patoloqa gəlibsə, əgər biz sistemdə artıq o qayda qanun var, biz nevropatoloqa yazırıq və nevropatoloqların siyahısı avtomatik çıxır və hər həkimin qarşısında say yazılır. Məsələn, bugün bu həkimə 5 xəstə müraciət edib, 10 xəstə müraciət edib, hansının adının qarşısında say azdırsa, biz onlara yönləndiririk. Tibb təhsil önəmli deyil, əsas odur kompüter bilikləri olsun və onlara da əlbəttə ki, iş prinsipi öyrədilir. Və bizdə qeydiyyatçılara təlimlər keçirilir, işə götürülən qeydiyyatçılara. Haradasa təqribi bir 10 gün yetərli olur ki, 10 gündən sonra onlar da işə başlaya bilərlər. Və bizdə qeydiyyatçıların ən əsas prinsiplərimizdən biri də qeydiyyatçıların xəstələrlə ünsiyyətidir ki, onlarla normal ünsiyyətdə olsunlar, normal davranış qaydalarına rəayət eləsinlər. Ambulator qeydiyyatdan əlavə stasionar qeydiyyatda olur ki, pasiyenti göndərişlə göndərirlər bizim xəstəxanaya və o göndərişə əsasən karta açılır və həkim müayinələrindən keçir, müayinələrə əsasən əgər həkim məsləhət bilirsə, şöbələrdə yatır və şöbədə yatmaq üçün ilk öncə COVID-in analiz nəticəsi olmalıdır ki, şöbədə yata bilsin və dediyim kimi, bayaq da qeyd etdiyim kimi, ambulatorda olduğu kimi stasionarda da mütləq şəxsiyyət vəsiqəsinə müraciət eləməlidir və vəsiqənin vaxtı bitməsin, xarici vətəndaş olmasın. Çünki vəsiqənin vaxtı bitsə, xarici vətəndaş olsa, onlar hamısı ödənişli şəkildə olacaq. Çox təəssüf ki, elə problemlər yaşayırıq. Bacardığımız qədər o sıxlığın qarşısını almağa çalışırıq. Qapıda növbə yaradılır ki, hamı birdən içəri girməsin ki, sıxlıq yaranmasın. Bəlli məsələdir pandemiyada. Bacardığımız qədər qarşısını almağa çalışırıq. Quliyev Vidadi Məhəmmədəlioğlu. Beyləqar rayonundan gəlmişəm. Sığorta tərəfindən göndərilmişəm. Respublikanski xəstəxanaya təyin olunmuşam, bura qəbul olunubdur. Şükür, çox gözəl, yüksək səviyyədə, hər şey göz qabağında. Allah canlarını sağ eləsin, bütün tibbi heyət, hamısına təşəkkür edirəm. Həqiqətən təşəkkür edirəm. Çox normal qaydada, bütün dərmanlar vaxtı-vaxtında. Yəni, mən bir dənə burada indi bilmirəm, yəqin tək mənə yorulmaz. Bütün xəstələr dəli görürəm, belədir. Tibbi sığorta ilə bağlı da ki, çox gözəl belə müsbət xüsusiyyətlərlə qarşılaşıram. Vətəndaşların müraciəti icbari tibbi sığortanın tətbiqindən əvvəl və sonra say baxımından dəyişibmi? Əslində, bu bizi biraz narahat edən bir məqamdır. Daha doğrusu, bir tərəfdən narahat edir, bir tərəfdən bizim üçün yaxşı bir haldır. Belə ki, bilirsiniz, bütün dünyada olduğu kimi pandemiya vəziyyəti davam edir bütün ölkələrdə. Azərbaycan əlbəttə ki, pandemiyanın öhdəsindən, necə deyərlər, layiqincə gəlir. Amma buna baxmayaraq, bizim insanlarımızın da təbii ki, səhhəti ilə bağlı xəstəxanaya müraciət etməlidirlər. Təbii ki, siz öncəki statistikalara nəzər yetirsəniz, əgər günlük xəstə sayı, müraciət edən sayı, patient sayı, əgər 800, 1000 və yaxud da ki, 700-ün altındaysa, indi 1500-2000 civarında xəstə patient müraciət edir. Bu da öz-özlüyündə biraz problemlər yaradır. Çünki biz maksimum dərəcədə bu sosial məsafənin qorunmasına çalışırıq. Bizim sadəcə vətəndaşlarla bağlı müraciətimiz ondan ibarət olar ki, biraz necə deyərlər, sosial məsafəyə diqqət etsinlər. Qalan icbari tibbi sığorta ümumiyyətlə əl çatanlığı təmin etdiyi üçün vətəndaş artıq çox rahatlıqla xəstəxanaya müraciət edir.
Müraciət edən vətəndaşların məmnun olub olmadığından bağlı müəyyən bir monitoring aparılır mı xəstəxanada? Monitoring əvvəllər aparıldı, bununla bağlı hələ ki 3 aylıq bir müddət üçün tez olduğu üçün hələ aparılmır. Təbii ki, bu ilin sonuna kimi aparılacaqdır bu monitoring. Amma bir məqamı mən sizin diqqətinizə çatdırım ki, əgər vətəndaş müraciət edir, hər hansı bir cibindən ödəniş etmədən icbari tibbi sığorta sistemi ilə xidmətlər zərfi çərçivəsində dövlətin ayırdığı vəsaitlə dövlətin hesabına tibbi xidmət alırsa, hansı necə deyərlər, narazılıqdan söhbət gedə bilər. Mən deyə bilərəm sadəcə, də sizə hansı narazılıqdan. Məsələn, həkimin müayinə zamanı adicə davranışı ola bilər və yaxud da razı qalmadığını deyə bilər. Həkim belə deyək, birbaşa maliyyə qazanmırsa, etinasız yanaşa bilər. Buna görə siz də elə düşünmürsünüzmü ki, hər hansı bir dəftərçə mi, kitab mı və yaxud da onlayn bir sistem olmalıdır ki, ən azından hamı yox, istəyənlər öz narazılıq və yaxud da həddindən artıq böyük məmnunluğunu ifadə eləsinlər ki, birbaşa vətəndaşların bu xidmətdən istifadə edən zaman hansı belə deyək də, emosiyalar yaşadığını biz də bilək. Məsələn, asan xidmətin belə bir, bilirsiniz ki, funksiyası var, kim dayanırlar qapıda və hər çıxandan soruşurlar ki, məmnun qaldınız mı xidmətimizdən? İlk öncə mən deyim ki, qəti şəkildə sizdən razı deyiləm ki, bizim elə bir xidmətimiz yoxdur. Birinci vardır, şikayətlər və ərizələrlə bağlı bizim ayrıca həm mütəxəssislərimiz vardır, bölməmiz vardır, birbaşa bu işlə məşğul olurlar. Sadəcə mən dedim ki, monitoring keçirilməyibdir. Yoxsa vətəndaş müraciətlərinə, vətəndaş şikayətlərinə baxdığımız zaman biz əvvəlki vaxtla indikini müqayisə etdiyimiz zaman bunu açıq, aşkar həm xəstəxana kollektivi, həm də vətəndaşlar arasında siz də işlə bilərsiniz ki, çox az saydadır şikayətlər. Çünki dediyim kimi, bizim əsas məqsədimiz burada həm tibbi personalın etik davranış qaydalarından tutmuş, tibbi personalın avadanlıqla işləməsindən tutmuş, vətəndaşla münasibətindən tutmuş bütün infrastrukturun inkişaf etdirilməsi, maddi texniki bazanın gücləndirilməsi və nəticə bilərin vətəndaş məmuniyyəti bizim üçün ön plandadır. Ədalətli, keyfiyyətli tibbi xidmət göstərdikdən sonra mən düşünmürəm ki, hər hansı bir narazıçılıq ortaya çıxa bilsin. Xəstəxanasının hematologiya şöbəsində hal-hazırda 5 həkim fəaliyyət göstərir. Onu da qeyd eləmək istəyirəm ki, bizim xəstəxananın bazasında təkmilləşmə institutu da yerləşir və hematologiya şöbəsi də bizim şöbəmizin nəzdində bazasında yerləşir. Ümumiyyətlə, icbari tibbi sığortanın fəaliyyətinin başlanılmasından sonra şöbəmizin fəaliyyətində təbii ki, müsbət cəhətlər çox olub. Bu həm bizim pasientlərimiz üçün, həm də həkimlərimiz üçün çox müsbətlə nəticələnib, şərait yaradılıb. İcbari tibbi sığortanın başlanılması bizim xəstələrimiz üçün keyfiyyətli təxirəs almaz tibbi xidmətin almasının zəmin yaratmışdır. Ondan əlavə olaraq bizim həkimlərimizin də fəaliyyəti və işi də daha da rahatlaşmışdır. Yəni, ümumiyyətlə, icbari tibbi sığortanın başlanılmasından xəstələrin hər hansı bir adi vətəndaşın müraciəti daha rahatlaşıb. Yəni, o da dediyim kimi, öncədən qeyd elədiyim kimi, yəni xəstələrin rahat tibbi xidmətin, tibbi yardımın alınması ilə bağlıdır, keyfiyyətli tibbi yardımın alınması ilə bağlıdır. Həkimin də iş fəaliyyətinin rahatlaşması ona nəyə bağlıdır? Yəni, həkim xəstə müraciət elədikdə bizdə elektron sistemi quraşdırılmışdır və o elektron sistemdə xəstənin aldığı hər hansı bir xidmət, aldığı hər hansı bir müalicə və müayinəsi orada qeyd olunur və müraciət edən xəstələrin orada o sistemdən baxılaraq, yəni öncədən qeyd olunmuş və hər hansı bir həkimdə müraciət olunduğunu belə qeyd olunur, aldığı müayinə və müalicələr orada qeyd olunur. Bizim hematologiya şöbəsinin nəzdində hemofiliya mərkəzi
yerleşir. Bu mərkəz mərkəzə müraciət edən xəstələrin əksəriyyəti dediyim öncədən qeyd elədiyim kimi hemofiliya xəstələridir. Hemofiliya bulaqdalanma faktorlarının əksikliyi, hər hansı bir bulaqdalanma faktorlarının əksikliyi ilə nəticələnən xəstəlik hesab olunur. Bizim xəstələrimizin təminatı, dərman təminatı dövlət tərəfindən təmin olunur və bizim xəstələrimiz tam təminatsız olaraq öz faktor çatışmayan faktor preparatlarını əldə edə bilirlər. Yəni rahatçılıqla gəlirlər. Yəni ehtiyac olduğu halda burada stasionar müalicə də ala bilirlər. Yəni ümumiyyətlə dünyada belə bir şey tətbiq olunub ki, hemofiliya xəstəsi hər bir belə deyək də problemlə stasionar müalicəyə ehtiyac olmur. Sadəcə olaraq ağır, təxirəs almaz hər hansı bir vəziyyət olduqda artıq şöbəyə yerləşdirilir. Bizim xəstələrimizin əsas əlamətlərindən biri qanaxma olduğu üçün artıq qanaxmalardır, gimartrozlardır. Yəni qanaxmanın oynaqlara və yaxud da daxili orqanlara, mədə bağırsaq qanaxması və yaxud da daha ağır olduğu halda, yəni mərkəzi sinir sistemini bu təxirəs almaz bir vəziyyət yarandığı üçün ancaq bu hallarda ehtiyac var stasionara yerləşdirilməsi. Ondan əlavə olaraq da təbii ki, digər bir hematoloji patologiyalar olduğu halda da bizim xəstələr müraciət edir və lazımi bir xidmət də burada alırlar. Sırf hematologiyanı nəzərə tutsaq, yəni bizim xəstələrimizin əksəriyyəti dediyim kimi hemofiliya mərkəzindən, hemofiliya xəstələrindən əlavə olaraq, yəni müraciət edən qanında problem olan hər hansı bir xəstə müraciət edə bilər. Və müraciət edəndə sümük iliyi müayinəsi, sümük iliyin biopsiyası burada icra olunur və onun müayinə nəticəsində də, yəni diaqnoz qoyulduğu halda da müalicə alınması burada təbii ki mümkündür. Doktor, qanın yoxlanılması, məsələn, neçənci resursdur və s. və ilaxır analizlərin verilməsi də icbari tibbi sığorta tərəfindən ödənilirmi? Təbii ki. Hər hansı bir müraciət edən xəstəyə yardım göstərilir. Lazımı olduğu laborator müayinələr aparılır və o laborator müayinələri əsasən bizim əsas işimiz belə deyək də, bizim mərkəzimizin əsas işi laborator müayinələrə əsaslanır. Elə hal olduğu üçün, yəni müraciət edən hər bir xəstəni heç bir problem olmadan, heç bir nöqsan olmadan müayinə olunur və diaqnozun qoyulması üçün icbari sığortanın başlanılmasından sonra təbii ki xəstələr daha rahat öz belə deyək də, tibbi xidmətləri ala bilirlər deyənə. Daha rahat öz müayinə və müalicələrini daha rahatçılıqla ala bilirlər deyə. Yəni təbii ki onların məmnuniyyəti də artır o ilə bağlı və bu da bizim üçün bir həkim olaraq çox xoş bir hal yaranır. Belə bir məlumat da var ki, təbii ki, icbari tibbi sığortanın tətbiq olunduğu bir çox xəstəxanalarda yeni təcili tibbi yardım sistemləri yaradılır və bildiyimiz qədərilə sizdə də bu baş verib. İstərdim bir neçə kəlmə bu barədə danışasınız. Bunu xüsusilə vurgulamaq lazımdır. Nəzərinizə çatdırım ki, ümumiyyətlə, əvvəlki sistemlə, köhnə sovet vaxtından qalan sistemlə indiki sistem arasında çox böyük fərqlər var, xüsusilə təcili yardım xidmətinin qurulmasında. Biz pilot layihə çərçivəsində də Bakı, Abşeron və Sumqayıtda icbari tibbi sığortanın tətbiqindən də qabaq müxtəlif regionlarda icbari tibbi sığortanın tətbiqi ilə bağlı bu sistemi qurmuşuq və çox müsbət nəticələrini veribdir. Dünyanın inkişaf etmiş ölkələrinin səhiyyə sistemlərində tətbiq olunan triyaj sistemi artıq tətbiq olunur. Qəbul şöbələri vardı bilirsiniz əvvəllər. Qəbul şöbəsinin bazasında yaradılan, necə deyərlər, 7 gün 24 saat xidmət göstərən yeni bir təcil yardım bölməsi yaradılmışdır. Bu təcili yardım bölməsinin müxtəlif təyinatlı otaqları, sahələri vardır və bu sahələr, bu təyinatlı otaqlar imkan verir ki, xəstəyə lazımı vaxtında operativ, düzgün və keyfiyyətli xidmət göstərilməsinə. Bizim hal-hazırda rəngli triyaj sistemindən istifadə edilik. Bilirsiniz, əvvəllər xəstələr tutaq ki, birbaşa gələndə xəstəxanadan qəbul şöbəsindən birbaşa stasionara qəbul edilirdilər. Lakin indi xəstəxananın həm iş yükünü azaltmaq nöqtəyi nəzərdə, həm də vətəndaşa sözün əsl mənasında əl çatan rahat tibbi xidmət üçün vətəndaşın vaxtını da orada çox sərf etmədən eyni zamanda vurğuladığım kimi xəstəxananın da iş yükünü azaldarıq, xəstəyə birbaşa yeni yaradılan təcil yardım bölməsində xidmət göstərib vətəndaşı evə yazmaq mümkündür.
son dövrlər təbii ki Azərbaycanın böyük uğurları, xüsusən də həbs sahəsində böyük uğurlarımız. Onu göstərir ki, Azərbaycan son zamanlarda artıq yeni nəsil texnologiyalardan, yeni nəsil imkanlardan istifadə eləməyə başlayıb. Bunu dövlət başçısı başda olmaqla, təbii ki, başda olmaqla, onun rəhbərliyi ilə bu sistemlər, bu texnologiya, bu yenilik tətbiq olmağa başlayıbdır. Bildiyimiz kimi, Azərbaycanın son zamanlar bütün sahələrdə olduğu kimi, tibb sahəsində də böyük irəliləyişlər var, böyük diqqət var. Azərbaycan artıq dünya standartlarının üzərində artıq fəaliyyət göstərməyə başlayıbdır. Bunu 5-ci nəsil hərbi savaş aparmaqla da sübut elədi. Yeni nəsil savaş göstərdi ki, Azərbaycan bütün müasir texnikalardan, texnologiyalardan istifadə edir. Eləcə də tibb sahəsində Azərbaycan artıq icbari tibbi sığortanın tətbiqindən sonra tibbin inkişafında, insanlığa xidmətdə daha çox maraqlı olduğunu, insana xidmət edən bir sistemin formalaşdırılmasını əsas götürdüyünü ortaya qoyur. Deməli, bizim tibbi, təcili tibbi yardım şöbəmiz də bu sistemin daxilindədir. Təcili tibbi yardım şöbəmizdə artıq yeni sistem formalaşıbdır. Burada triyaj, yəni çeşidləmə mövcuddur. Çeşidləmə nədir? Burada əsas məqsəd xəstələrin sürətli şəkildə və keyfiyyətli şəkildə tibbi deməli tibbi vasitələrdən istifadə edərək onlara yüksək keyfiyyətli xidmət göstərilməsini nəzərdə tutur. Çeşidləmə sistemində bizim 3 hal-hazırda sahəmiz mövcuddur. Qırmızı sahə, yaşıl sahə və sarı sahə adlandırılmış sahələr mövcuddur. Qırmızı sahə demək olar ki, ağır xəstələrin hansı ki mütləq şəkildə, bir mənalı şəkildə tibbi müdaxiliyə həmən ehtiyac duyulan xəstələr qəbul olunur. Onlara orada yardım göstərilir. Yaşıl sahəmiz, hansı ki xəstələrin özü müraciət edir, ayaq üstə gələn xəstələrimiz özləri müraciət edirlər, orada qəbul olunur. Sarı sahədə tibbi, deməli, təcili tibbi yardıma ehtiyacı olan sadəcə bir müddət gözləyə biləcək xəstələr yerləşdirilir. Təbii ki, bütün bunlar olanda dövrümüzün hal-hazırda yaşadığımız reallığın COVID-19 pandemiyası da nəzərə alınır mütləq şəkildə. Bütün sterilizasiya məsələsinə qoruyucu vasitələrdən istifadə olunur. Bizim çeşidləmədə, triyajda, yəni tibb işçimiz, həkimimiz və yaxud da ki, çeşidləməni apara biləcək tibb bazılarımız mövcud olur, qeydiyyatçımız olur və onlar blank şəkildə orada xəstənin ilkin məlumatlarını blanklaşdırırlar, formalaşdırırlar və artıq sonra çeşidləmə bitəndən sonra həkim həmin çeşid üzrə, deyək ki, qırmızı sahəyə gedəcəksə xəstə, həkim orada dəvət olunur, həkim ilkin müdaxilələrini göstərir və ehtiyac duyulduqca ixtisas üzrə, hansı profil üzrə mütəxəssis dəvət olunur həmin sahə üzrə, deyək ki, travma üzrəsə travmatoloq, cərrahiya üzrəsə cərrah dəvət olunur. Yəni, maksimum çalışılır ki, burada xəstəyə keyfiyyətli və zamanında yardım göstərilsin. Bu çeşidləmələrdən sonra biz xəstələrimizi uyğun profillərə, şöbələrə yönləndiririk. Bununla bərabər demək olar ki, bizdə yeni texnologiyalar, yeni aparaturalar istifadə olunur. Hansı ki, bizə yeni monitorlar, kardiomonitorlar, defibrillatorlar, infuzomotorlar, perfuzomotorlar, elektrokardioqrammalar, aspiratorlar, EVL-lər və s. bir çox, daha çox saya biləcəyim, bir çox avadanlıqlar verilibdir. Bəli, hal-hazırda istifadə olunur, siz də tanış olarsınız, istifadə olunur onlardan. Və eyni zamanda yeni şöbə olduğu üçün yeni həkimlər, mütəxəssislər cəlb olunubdur və mütəxəssislərimiz də artıq mütəmadi olaraq seminarlar təşkilləməyə başlamışıq və nəzərdə tutulur ki, artıq mütəxəssislərimiz daha da təkmilləşdirilməsi üçün kurslara göndərilsin və daha çox biliklər əldə olunsun. Mən Ofeliya Fəndiyeva, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin əməkdaşı.
Təcil və təxirə salınmaz hallarda vətəndaşlara tibbi yardım, tibbi göstərişə əsasən dərhal göstərilir. Bura ambulans xidməti, ambulator və stasionar şəraitdə təcil və təxirə salınmaz tibbi yardım xidmətləri daxildir. Təcil və təxirə salınmaz tibbi yardım zamanı istifadə olunan dərman vasitələri və tibbi sərf icbari tibbi sığorta təminatına daxildir. Təcil və təxirə salınmaz hallar istisna olmaqla vətəndaş səhhətində yaranan narahatlıqla bağlı ilk növbədə ailə həkiminə müraciət etməlidir. Ailə həkimi vətəndaşı müayinə və müalicə edir, tibbi göstəriş olduğu halda xəstəni göndəriş vərəqəsi ilə ixtisaslı həkim müayinəsini göndərir. Göndəriş dövlət tibb müəssisələrinə, vətəndaşa lazım olan xidmətin göstərilməsi dövlət tibb müəssisəsində mümkün olmadıqda isə özəl və təsərrüfat hesablı tibb müəssisələrinə verilir. Bilirik ki, icbari tibbi sığortanın tətbiqindən sonra xəstəxanalar müəyyən bir hesabat verir hər ayın sonunda və bunun müqabilində həkimlər göstərdikləri xidmətin əvəzində öz məvaciblərini alırlar. Hesabatın hazırlanmasında, göndərilməsində hər hansı bir problemlər yaşayırsınızmı? Bu, belə deyək də, sənədləşmə prosesi sizin direktorluq fəaliyyətinizdə bir çətin iş kimi görünmür ki? Əslində, çox doğrudan da gözəl suallar verirsiniz, belə demək mümkünsə. Bilirsiniz, təbii ki, bu sistemi ilk başlarda tətbiq etdiyimiz zaman bizim bir çox çətinliklərimiz yaramışıq. Ümumiyyətlə, tibbi kollektivin, həkim kollektivi, orta tibb işçilərin, qeyri tibb işçilərin, xəstəxanada çalışan personalın kompüterla işləməsi, elektron informasiya vasitələrlə işləməsi, yeni sistemə yanaşması, yeni strukturun, yeni bölmə və yaradılan bölmə və şöbələrinə işləməsi doğrudan da ilk başlarda çətinliklər yaradılmış. Amma bizim artıq 4 ildən çox bir təcrübəmiz vardı. Həmin təcrübənin nəticəsidir ki, biz artıq bu sistemi çox rahatlıqla tətbiq edə bilirik. Çünki əvvəlki sistemdə tətbiq etdiyimiz bölmə də çalışan əməkdaşların artıq yetişdirdiyi mütəxəssislər vardır. O nöqtəyi nəzərdən həm reyestrin çıxarılması, düzgün qeydiyyatın aparılması, ortaya çıxan və ya çıxa biləcək problemlərin həlli üçün lazımı addımlar atılır. Nəticə etibarilə əvvəlkindən fərqli olaraq problemlər qısa zaman çərçivəsində həll olunur. Və sizin söylədiyiniz kimi, hesabatlarımızda əlbəttə ki, çatışmazlıqlar ola bilər, amma bu get-gedə təkmilləşir. Artıq demək olar ki, 3 aydır icbari tibbi sığorta tətbiq olunur bu xəstəxanada. Artıq çox rahatlıqla biz reyestrdə çıxarılıq və hesabatımızda normal şəkildə veririk. Nə yeniliklər gözləyir icbari tibbi sığortanın tətbiqindən sonra bu xəstəxananı? Ümumiyyətlə, planlarınızda nə var, nə üçün hazırlaşırsınız, zəmin yaradırsınız? Ən önəmli, biz bir an öncə də bunun haqqında danışdıq, əsas məqsəd maddə-texniki bazanı gücləndirmək. Əsas məqsəd kadr potensialını gücləndirmək. Həm söylədiyim kimi yüksək, keyfiyyətli, yüksək səviyyəli mütəxəssislərin cəlb edilməsi, eyni zamanda xəstəxana personalının digər inkişaf etmiş ölkələrin səhiyyə sistemlərində kurslarının təşkil edilməsi ən önəmli prioritet istiqamətlərdən biridir. Çox sağ olun Azər müəllim vaxtınıza ayırdığınız üçün. Xəstəxanaya müraciət edənlərə və yaxud da ümumiyyətlə Azərbaycan vətəndaşlarına məhz bu sistemlə bağlı nəsə bir sözünüz varsa buyurun. Bizim insanlarımız ümumiyyətlə bizim üçün çox dəyərlidirlər. Təbii ki, xəstəxanaya müraciət edən insanların heç necə deyirlər, hamısının hövsələli olmasını biz gözləmirik. Çünki vətəndaş əgər xəstəliklə müraciət edirsə, nə qədər hövsələsiz və ya da agresiv olsa belə biz onların qayğısına qalmalıyıq. Bu bizim vəzifə borcumuzdur, vətəndaşlıq borcumuzdur, insani borcumuzdur. Sadəcə bu pandemiya dövründə mənim tək bir xahişim var ki, sosial məsafəyə diqqət yetişsin. Qalan bizim hər hansı bir istəyimiz, tələbimiz yoxdur. Bizim borcumuz vətəndaşa xidmət göstərməkdir. Azər müəllim, əgər icazə verirsinizsə, biz istəyərdik xəstəxanada da bir çəkiliş aparaq və digər həkimlərlə və pasientlərdən həmsöhbət olaq.
Çox sağ olun, biz özümüz bunu təklif edəcəkdik sizə. Çünki biz biraz öncə apardığımız söhbətdə yalnız nəzəri hissələrdən danışırıq. Mən təklif edərim ki, siz praktiki olaraq həm həkimlərlə söhbət aparasınız, həm də xəstəxanada görülən müvafiq işlərlə tanış olasınız. Çox sağ olun. Siz sağ olun. Hörmətli tamaşaçılar, biz sizinlə bugün icbari tibbi sığortanın tətbiqindən sonra Respublika Kliniki Xəstəxanasında hansı dəyişikliklər baş verib sualının cavabını axtardıq və əyani şəkildə də bunu sizə göstərdik. İcbari tibbi sığortanın tətbiqi ilə bağlı ümid edirəm ki, hər hansı bir suallarınıza məhz bu verilişdə cavab tapdınız. Amma yenə də suallarınız qalıbsa, o zaman 1542 qaynar xəttinə zəng edə və yaxud da İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin və Medical Medianın sosial platformalarına müraciət edə bilərsiniz. Unutmayın ki, sağlamlıq ən böyük nemətdir. Buna görə də birinci növbədə özünüzü qoruyun. Sağ olun, növbəti görüşlərə dək.